Ömrümü nə qədər qalıb həkim? Şahzadə xanım, belə şeylər barədə danışmaq hələ çox tezdir. Analizlərin cavabı bir həftə sonra çıxacaq. Ondan sonra ətraflı danışacaq. Bəlkə də elə şiş xoş xəstəlidir. Bəs bəd xəstəli olsa onda necə? Öləcəm. Belə danışmayın Şahzadə xanım. Mən ömrümü yetərincə yaşamışam. Ölümdən qorxacaq biri deyiləm. Yenə də deyirəm, belə danışmaq hələ tezdir. Bir həftəyə analizlərin cavabı çıxsın, ondan sonra dəqiq danışacaq. Səndən bir dənə xahişim var. Bir söz deyəcəm. Mənim xəstəliyim barədə heç kim heç nə bilməz. Doğmalarıma heç nə deməyin. Mənə görə bir problemlərin də artmasını istəmirəm. Yaxşı, həkim xanım. Məncə bu mümkün deyil. Dedim ki, heç kim heç nə bilməsin. Analizlərin cavabında özümə göndərirsən. Məncə gizlətmə məniz məsləhətdir. Yenə də özünüz bilərsiniz. Çox sağ ol, qızım. Dünən sən o adamla çörək kəsirdin. Bu nə söhbətdir, dayı? Hikmət, mənlə danışırsan, danışıma bir fikir ver. Dayı, sualıma cavab ver. Hikmət, nə olub? Deyəsən, mən səni yaxşı tanıya bilməmişəm. Sən də mənə yalan danışsın, hə? Hikmət, işimə qulaq az. Yaxşı, elə də ölsə Aydınla görüşdür, məndən nə şüküzə bildim? Ama deyəcəydim də sənə. Nə vaxt deyəcəydi? Mən gözümlə görməsəydim, heç sən mənə hissi deməyəcəydim. Hikmət elə deyil, qulaq mənə. Dayı, daha mən sənə hissi qulaq asmayacaq. Mən elə bildim, sən də ondan qisas almaq istəyirsən, amma heç elə deyilmiş. Hikmət, Ayşe. Sənin də dərdin var, dövlət imiş. Hikmət, Ayşe elə deyil. Bəsdir. Eşit məni. Qutalı. Qulaq as. Hikmət. Nə olub, niyə elə baxırsan? Qızım, sən yaxşı səbəbini bilirsən, mən sənə niyə elə baxıram? Mən bir ana kimi sənin üçün narahatam. Mən nə dedim ki? Qızım, sən təzə ayrılmışsan, hələ özüvə indi-indi gəlirsən. Nihadla bu münasibətlər sənin üçün çox tezdir. Sən məni səhv başa düşdün, mən demədim ki, mən Nihada hə cavabı verdim. Nihada mənə dediklərini sənlə bölüşdüm. İnci, səni yaxşı başa düşürəm. Amma Nihadın sənə deyib deməməyə hələ tezdir. Uşaqsınız siz. Bilirəm, ana, hər şeyə yaxşı başa düşürəm. Dünən gecə sizin bir-birinizə necə baxdığınızı gördüm. Sən də ona münasibətin açıq-aşkar hissi olunurdu. Mənim Nihada qarşı heç bir hissim yoxdur. Onda Nihadla münasibətlərində pərdə saxla. Narahat olma, mən ikinci dəfə belə səhv eləməyəcəm. Hər şeyi bilirəm. Qızım, bax, mən də bunu demək istəyirəm sənə. Deyirəm, hər atacağın addımı fikirləş. Səhv addım atarsan, sonra da geri qayıda bilməzsən. Başa düşürsən məni, narahatam. Narahat olma, mən sevgidən imtina eləmişəm. Elə bir şey olmayacaq. Sən də mən başa düşmə. Mən dünən Humayla görüşdüm. Elə baxma. Aygül,
Sən deyirsən ki, bu vaxta kimi Humaya görə dözmüşəm. Səhv fikirləşirsən. Aydın Humayı səndən uzaq tutmağı bacardı. Yaxşı. Sənin əlində bu qədər dəli sübutlar var. Sən axı niyə susursan? Həcər, mənim işlərimə qarışma. Aygün, əgər sən əlindəki sübutları, dəlilləri açıb desən, öz qızıma qovuşacaqsan. Sən bunu istəmirsən? Neynirsən? Mən bilirəm, neyəcəm. Hara gedirsən? Aydına da nə lazımdır deyəcəm. Bura bax, sən heç yerə getməyəcəksən. Gözləm aynı yerdə! Çıq qalan söhbətimiz vardı. Onu bitirməyə gəlmişəm. Bizim yarım çıq qalan söhbətimiz yoxdur, Nihat. Bizdə alınmayacaq. Olmaz. Sən bu sözləri ürəkdən demirsən. İnci. Gözümün içinə bax. Gözümün içinə baxa bilirsən, onda mən səni heç vaxt narahat eləməyəcəm. İşlərim çoxdur. Sərgiyə hazırlaşmalıyam. Mən deyirsən, mən gedeyim? Yox. Yəni... Axşam səni gözləyəcəm. Nihat, gözləmə. İşim çoxdur. Gec qutarar. İnci. Eybi yoxdur. Nə vaxt çıxsan mənə xəbər elə. Mən səni bütün gün gözləməyə hazıram. Nihat, gözləmə. Axşam. Axşam gözləyəcəm. Səni görməyə gəlmişəm. Birdən mən çıxmazdım, başqa kimsə çıxardı. Nəyəcəkdin? Sən mənə görə narahat olma. Mən bir yol tapıb işimi əldə edəcəm. Doğrudan? Əlbəttə. Nə vaxta qədər mənə vaxt ayırmayacaqsan, bax gəlib duracam burada belə. Ona görə də sözümə bax. Ay Allah, gəldilər. Nəyəcək indi? Narahat olmasın, mən əl eləyəcəm gözləm. Aa, Münəvvər deyir bu. Oğlanla diyam daşı. Bunun burada nə işi var? Axır ki, gəlib çıxdın. Sən burada nə işin var? Nə olub burada? Hə? Narahat olmayın. Mən atəşə görə gəlmişəm. Ölməyə gəlməlisən. Niyə? Nə məsələdir? Fazili məsələsi ilə bağlı suallar çıxıb ortaya. Nə suallar? Gələrsən, bölməyə danışarıq orada. Yaxşı. Sağ ol, gözləyəcəm. Sağ ol. Hə, Zərxıla. Hikmət, sən haradasan? İşdə də öyləm, bir işim var idi, ona görə kənardayam. Nə olmuşdu? Yox, Aygün deyəsən getdi Aydının yanına. Nə? Niyə getdi? Necə yan getdi? Gələrsən danışarıq. Mən çox qorxuram, mən deyirəm ki, birdən Aydın ona nəsə eləyər. Yaxşı, narahat ol, mən indi gedirəm Aydının yanına, narahat olma.
adamdır sen. Ay hanım, ora keçə bilməzsiniz. Hanım, hanım içəri keçmə. Aydın müəllim, valla nə qədər elədim, xanım gəldi, keçdi otağımıza. Xeyr ola. Sən deyirsən, şir ürəyiymsən. Eyb yox, Arzu. Sən get. Oldu, baş. Niyə gəlmirsən? Sözümü de. Humayla münasibətimi düzəltməsən, hər şeyi danışacağım. Danışmaqdan əlavə, əlimdə sübutlarım var. Elə bilmə ki, səndən qorxacağım. Eşitdin? Sən məni şantaj edirsən. Qızıma görə hər şey eləyərəm. Lazım gəlsə, qabağıma keçən hər kəsi öldürərəm. Hətta səni məhv edərəm. Çox yuxardan getmə, Aybin. Çıx həyatımızdan. Rahat bırax bizi. Eşidirsən, rahat bırax. Oy, qorxuzdum, yaman qorxdum. Çox qorxdum. Peşman olarsan, ha, Aygün. Səni məhv eləyərəm. Sən kimsən mənimlə belə danışırsan, ha? Kimsən sən? Bırax, Aydın, neynirsən? Boğursan mən, Aydın. Aydın, bırax. Bırax, neynirsən, Aydın? Sənə dedim axı, gözləmə, işim geç bitəcək. Eyb yox, xoşdur mənim üçün. Elə şey olar, və sən niyə xəstəxanaya getmirsən? Xəstələrin gözləmir. Sabah gələnlər. Elə şey olar. Olar. İnci, mən sən gözləyəcəm, yaxşı. İşdən nə vaxt çıxacaqsan, o vaxt sən gözləyəcəm. Açsız burada gözləyəcəksən, belə soyuqda axı. Deyəsən, bir nəfər mənə görə yaman narahat olur. Mən sənə görə dedim. Özün bilərsən. Buradayım, sənə gözləyəcəm, yaxşı? Sən nə edirsən, gözlə? Sən nə edirsən, ha? Nə edirsən sən? Yəkə adamsın sən, utanmırsan sən? Siz yaman adamısınız mənim iş yerimə. Gəl, gedək. Darıxma sən. Sən əvvəl axıra elmə keçirəcəksən, narahat olma, az qaldı sənə vaxtı var. Hə, dünənki uşaq. Mənə həbə qorxu gəlirsən, bas bayra burdan. Danışıqla fikir versən. Hikmət, gəl gedək. Mən onu sizə deyəcəklərimi demişəm. Gəl gedək, Hikmət. Eləsinin də gəl. Yaxşı tapışmısınız. Dedim, danışıqla fikir ver. Bas bayra burdan. Hikmət, gəl gedək. Gedək, Hikmət. Gedək. Aygün. O xəstəxanada səni görək bu əllərimlə boğub öldürərdim.
Necəsiz? Necə sessiz? Yaxşıyım, Hikmet. Narahat olma, yaxşıyım. Əgər sizə nəsə eləyibsə, gedim orada. Heç nə eləməyib. Gidək biz, sakit ol. Heç nə eləməyib, hər şey yaxşıdır. Mən də yaxşıyım. Sənin nə işin var burada? Hı? Nəyə gəlmişsən? Umay, xahiş eləm, lazım deyil, sakit ol. Çıx, get buradan. Qarşıma çıxma mənim, gəlmə bura. Umay, qızım. Mənə qızım demə. Umay! Mənə qızım demə, bildin, mən sənin qızın deyiləm. Nə olub? Nə səs küydü burada? Ata, bunun nə iş var burada? Hı? Niyə gəlib? Denən bir də bura gəlməsin. Mənim gözəl qızım. Mənim ürəyim. Mən tapışırmışam. Bunlar bir də bura gəlməyəcəklər. Eşitdin? Bir də bura gəlmə. Çıx, get. Yaxşı qızım. Gedək, Ayyuh. Gedək, Ayyuh. Sağ ol, götür o dərmanları ortalıqda qalmasın. Nazilə, bu nədir? Nazilə xanım. Bərəkallah. Şahzadə xanım, görürsünüz, bu evdə məndən başqa sizi heç kim düşünmür. Su gətirmişəm, ayaqlarınızı suya qoyasınız. Yaxşı eləmirsən, amma yığışdır. Şahzadə xanım, biz... Ay, qızı yığışdır evdə, oyun açma günə mənim üçün. Ey, sən də. Yaxşı, yaxşı. Yaxşı. Ana. Hacı. Necəsən? Yaxşıyam, yaxşıyam. Nə olub? Heç üçün nə olacaq? Yaxşıyam. Mənə deyərdiniz, mən gəlib gətirərdim də. Nə dedi həkim? Əşək üçün. Biraz təzim qalxıb. Şükür Allaha, yaxşıyam. Şükür Allaha, şükür. Bir-iki dərman yazıb, onu da gələndə. Ateş aldı mənim üçün. Sağ olsun. Sağ olsun, Ateş. Amma əbəs yerə gəlmişsən, ana. Biraz orada qalıb, həkim nəzarəti altında müalicə olunardım. Əşşidirəm, yaxşıyamdım. Nəsə, mənim gözüm su içmirə bu işdən. Gərək həkimlə özüm danışam. Əşş, get danış da. Deyirəm, sənə yaxşıyam da. Mənə deyənləri sənə də deyəcək də. Niyə gedirsən ki? Baxma da, ana. Ən azından ürəyim rahat olar. Yaxşıyam. Şahzadə xanım, mənim yaxşı bir dənə kremim var, əntiqə. Bəlkə gedək sizi otaqda uzadım belə, qəşəm-qəşəm masaj edəyim. Nə gülürsən, ha? Dəli əlində qalmışıq da. Thank you.
Ha, Hacı xala. Necə də Aygün xanım? Hə, pis idi. Sakitləşdirici dərman verdim. Yaxşı, onun başının üstündən ayrılma. Stres keçirdi bir yalan. Mənim də bir iki dənə işim var, gələcəm. Hacı xala, gözlə yığacam sən. Cənab kapitan. Sən nə edirsən burada? Sən niyə Fazilini yandırıyorsun xəstəxanada? Fazil qaçıb. Nə dedin sən? Fazil səhər-səhər öz paladasından qaçıb. Həyata. İnci, qızım. Gec qaldın, sənə görə narahat oldum. Bəlkə gəlim götürüm səni. İşdən indi çıxmışam. Narahat olma, evə gəlirəm. Yaxşı qızım, yaxşı. Ehtiyatlı ol, ha. Oldu. Tərsliyinə saldın, evə getmədin. Üşümədin burada. Səndən mənə hər cür hava xoşdur. Nə oldu sualımın cavabı? Nə sual? Bilirəm, sənin də mənə qarşı istərin var. Amma bunu səndən eşitmək istəyirəm. Var. Mənim sənə qarşı istəyim var. Amma mən belə münasibətə hazır deyiləm, mən fikirləşmirəm. Həmişə sonsuza qədər sənin gözləməyə hazıram. Həm xeyrim var bu işdə. Gör kimlə əşdirəm, mənə. Heç vaxt sənə ləkə gətirmək istəməmişəm. Hər dünyaya uşaq gətirən ana sayılmır ata.